Ki bu dünya əzəldən belədir, qardaş, kəsərdən düşəni daşa çəkirlər. Papağın yan qoyub gəzir günahkar, günahsızı bəlkə boşa çəkirlər. Doğru danışana qururlar toru, əlsiz ayaqsıza qazmırlar görüb. Yavan yiyənlərə qıymırlar şoru, yağlı yiyənlərə aşa çəkirlər. Belə zamanada neyləsin kasıb? Xeyir fəğan edib, şər qulaq asıb. Başı olanların başından basıb, başı olmayanı başa çəkirlər. Əli səfər olub, dağa döndü dərd. Vəfasız fələhlə, gəl oynama nərd. Aya mərdi qova qova edirlər namərd. Haqqı, ədaləti şişə çəkirlər.